Salam aleyküm dostlar, necəsiniz? Bugün sizə Vozolonka haqqında bilmədiyiniz bəzi şeylər deyəcəm. İlk öncə bunu yəni normal zaryadkaya taxmaq olmaz. Onda cihaz zərər görür, yanır. Yəni zaryadkanın voltu üstündə yazılır burada. 20-dən aşağı olmalıdır. 5 olsa yaxşı olar. Ondan sonra başqa bilmədiyiniz bir şey daha göstərəcəm. Bunun arxasını açırsınız. Arxasını açdıq. Deməli burada e, bu var ya bunu. Bunu çevirirsiniz. Normalda bu belə olur. Bunu çevirirsiniz, belə taxırsınız. Ha, ağır rejimdən keçir yüngül rejimə. Ha, bunun da o şeyi yaxşıdır ki, sizi öskürtmür. Oldu. Çox sağ olun. Salam aleyküm uşaqlar, necəsiniz? Bugün sizə Vozolonka haqqında bilmədiyiniz bəzi şeylər deyəcəm. Birincisi odur ki, bunu normal zaryadkaya taxmayın. Cihaz zərər görür, sizi öskürdür, yanır. Bunu voltu 5 və yaxud da 10-15 olanı taxmalısınız. Bir də ki, bunu yüngüllə ağır rejimi dəyişdirmək olur. Məsəl üçün, içini açırsınız bıçaqla və yaxud da əllə. Açandan sonra bunu götürürsünüz. Baxın, burada bu var. Mən bunu fırlatmışam. Bu əslində belə olur bu tərəfini. Bunu belə taxırsınız. Aha, sonra bunu da üstünə qoyursunuz. Təzədən yenə bağlayırsınız. Bu səfər ağır rejimdən elə bil ki, keçir yüngül rejimə. Bunun da o şeyi yaxşıdır ki, insanı öskürtmür.